Tamaşaçılarımız, efirimiz devam edir. Biz növbəti qonağımızı istəyirik sizə təqdim edək. Çünki qonağımızdan çox maraqlı söhbətimiz var. Onun hal-hazırdakı işlərindən, konsert proqramlarından olub və olacaq tədbirlər haqqında sizə qoy ən yaxşısı özü məlumat versin. Məlumat versin. Studiyamızın qonağı əməkdar artist İlham Nəzərovdur. Gərgin iş qrafikinə baxmayaraq zaman tapdı və dəvətimizi qəbul edib hal-hazırda studiyamızdadır. İlham bəy, bilirəm ki, bu yazın gəlişi sizin işlərinizin də belə deyək də rəvan getməsinə səbəb oldu. İşləriniz, planlarınız çoxdur, amma istəyərdim 2 gün öncə baş tutan Orfey və Evridika tamaşası haqqında məlumat verəsiniz. Necə keçdi? Gözləntiləriniz baş tutdu mu bax bu? Mən sizə təşəkkür edirəm dəvətiniz üçün, sizə kanalın rəhbərliyinə hər zaman diqqətdə saxlayırsınız. Yaradıcılığımızla maraqlanırsınız. Təkcə mənim deyil, digər ifaçıların da. Bildiyiniz kimi 12 aprel tarixində 2 gün öncə Azərbaycan Dövlət Akademik Opera Balet Teatrında Kristofa Vilibald Gluck'un Orfey və Evridika operası səhnələşdirildi. Artıq bu sezon, bu mövsümdə 3-cü dəfə idi səhnələşdirilirdi. Və qeyd etməliyəm ki, bu tamaşa Azərbaycan Opera Balet Teatrının tarixində ilk opera və balet tamaşasıdır ki, bir tamaşada həm opera, həm balet, balet var. Nə üçün bu sezonda 3 dəfə? Nə üçün 3 dəfə? Azdı mı 3 dəfə? Yox, elə ona görə soruşdum ki. Yəni, çox gözəldir. Demək ki, tamaşaçıların rəğbət qazanıb. Demək ki, rəhbərlik tamaşanın gedişatında diqqət yetirir, dəstək olur. Bilirsiniz, kontrtenor səs timbri ilə ifa edirəm mən Opera Balet Teatrında və bu səs timbri ilə repertuar o qədər də geniş deyil. Lakin buna baxmayaraq bizim rəhbərliyimiz, istər bundan öncəki rəhbərliyimiz, istər yeni rəhbərliyimiz baroko dövrünün musiqisinə, bu ənənələrə önəm verir və onun təbliğində dəstək olur. Və onların dəstəyi ilə də bizim tamaşamız bir mövsümdə 3 dəfə səhnələşdirilir. Bu çox sevinirici bir haldır, çox xoşbəxtəm. Çox, İlham bəy, çox zamanınızı almaq istəmirik. Buyurun. Təbrik edirik əvvəla bu uğur münasibəti ilə sizi və eyni zamanda bütün heyəti, bütün kollektivinizi və bundan sonra da sizin bir tədbiriniz, konsert proqramınız gözləyəm. Çox tədbirləriniz var. Aprelin 15-də Mirzə Şəfi Vazehin lirikası Qərb musiqisində adlı bir konsertdə siz də çıxış edəcəksiniz. Hansı repertuarlar? Mən sizə deyim ki, aprelin 15-də, istər aprelin 15-də deməli, bədii rəhbəri və layihənin müəllifi, ideya müəllifi, bəli, Bakı Müzik Akademiyasının doçenti, beynəlxalq müsabiqələr laureati Züleyxa xanım Abdullah tərəfindən mənə təklif olmuşdu, piyanoçu, bəli. Biz aprelin 15-də onunla çıxış edəcək və bu əsər Azərbaycanda, bu məcmuə Azərbaycanda ilk dəfə də səsləndiriləcək. Alman bəstəkarı Hans Huber'in müzikisində. Nə gözəl söylədiniz, səsləndiriləcək ilk dəfədir, bəli. Və qeyd etmək istəyirəm ki, aprel ayının 18-də də yenə də bizim Muğam mərkəzimizdə, beynəlxalq Muğam mərkəzində növbəti konsertimiz baş tutacaq. Bu da Mən Peyğəmbər Deyiləm adlı bir konsertdir. Rahmaninovun 150 il yubileyinə həsr olunub. Burada da bədii rəhbəri Yuliya xanım Kərimovadır. Və yəni qeyd etməliyəm ki, möhtəşəm bir konsert. Ancaq Rahmaninov əsərləri. Ancaq Rahmaninov əsərləri. Azərbaycan Müzikasının əməkdar artisti Fərdə xanım Məmmədov və beynəlxalq müsabiqələr laureati Mahir Tağızadə tərəf və mənim tərəfimdən səsləndiriləcək. Yəni, mükəmməl əsərlər və professional ifaçılar tərəfindən hamını dəvət edirəm. 15 və 18 aprel tarixlərində. İkisi də beynəlxalq Muğam mərkəzində. İkisi də beynəlxalq Muğam mərkəzində. Axşam saatlarında. Bəli, saat 7-də. Və bu da bizim beynəlxalq Muğam mərkəzinin yenə də necə rəngarəng musiqi növlərinə olan diqqətidir. Belə deyək, onların da repertuarı genişdir. Bəli, bəli. Rahmanin diapazonları genişdir. Hans Huber digər tərəfdən biz bilirik. Xalq musiqisi. Bu il Şuşa tamaşası deməli biz Kəxunduvanın oldu artıq baş tutdu. Şuşa ili ilə əlaqədar olaraq. Bəli, Kəxunduvanın Kemali Xanabıyevanın librettosunu yazdığı və qeyd etmək istəyirəm ki, Beynəlxalq Muğam mərkəzində də yaradıcılığı, atmosferi yüksək səbəb. İlham bəy, nə gözəl, həm Pükə xanım, həm də Kəmalə xanım çox işlərinin ustalarıdır. Mən düşünəm ki, çox gözəl bir nəticə əldə eləmişsiniz və bu uğur münasibəti ilə də sizi təbrik edirəm. Çox təşəkkür edirəm. Sağlıq arzulayıram. Və bilirik ki, elmi araşdırmalarınız da davam eləyir. Bəli. Burada hansı mərhələdəsiniz, hansı?
qeyd etməliyəm ki, bu yaxınlarda, aprel ayının axırında konferans keçiriləcək və konferans Heydər Əliyev ili ilə münasibəti ilə Heydər Əliyev həsr olunub və mən də konferansda Kemal'ın Heydər Əliyevə həsr etdiyi Sən elə bir zirvəsən. Zirvəsən mahnısının təhlili tezisi ilə çıxış edəcəm. Ümid edirəm ki, gözəl. Bu əsərdə bir neçə mahnılar var. Bəli, nüanslar var və bəstəkar da Baba Vəziroğlunun düşüncələri orada mahnıların, o 5 mahnının fərqli mahnıların nə üçün orada yer alması? Yer alması, çox önəmlidir. Kompozisiya xarakterli, əslində mahnıdan da biraz ötəsidir. Kompozisiya xarakteri daşıyır. Yəqin ki, sonda sizin ifanızı eşidəcək. Və sonda özüm də ifadə edəcəm. Çox gözəl. Təbrik edirik. Bax, bu uğurlarınızın axarlı olmasını deyirik. Davamlı, uğurlu olsun deyirik. Və Səbinə, məncə eşidək. Çünki səsiniz də çox gözəldir. Danışanda insana çox xoş təsir bağışlayır. Studiyamıza gəlmişkən bu cür ətraflı məlumat veriniz baş tutan və baş verəcək tədbirlərlə bağlı, amma gözəl bir fürsətdir ki, sizdən bir nəğmə eşidək. Avazınızı eşidək. Mən də bugün sizin üçün Maqamayevin iki əsərini ifa edəcəm. Odlar Yurdu və Azərbaycan əsərlərini ifa edəcəm. Bir kompozisiya olaraq ayrı-ayrı ifa edəcəm. Buyurun. Əsrlər gəldi keçdi, uçaldı xalqın səsi, işığa qaldı həsrət, qədim odlar ölkəsi, uğruna doğdu bahar. Ömrə gün nuru axdı, günəşə baxdı dağlar, çaylar dumduru axdı. Fəral qanadlar, ey Azərbaycan, Azərbaycan, fəral qanadlar, ey Azərbaycan, fəral qəhrəman, mərd Azərbaycan. Dünyanı kəsir bugün xalqımın səfər səsi, parlayır bayaq kimi, anam odlar ölkəsi. Fəral qanadlar, Azərbaycan, mərd Azərbaycan.